İşğaldan azad edilən ərazilərin bərpası və yenidən qurulmasında Səudiyyə Ərəbistanının iki əsas fondu yatırım edə bilər. Bu barədə iki ölkə arasında əməkdaşlıq üzrə müştərək komissiyanın Bakıda keçirilən 7-ci iclasında Maliyyə Naziri komissiyanın Azərbaycan tərəfdən həmsədri Samir Şərifov məlumat verib. İki il ərzində işğaldan azad edilmiş ərazilərə Azərbaycan dövləti 4 milyard dollardan artıq vəsaiti yönəltmişdir. Artıq Saudi Arabistan tərəfi öz marağını və öz hazırlığını bildirmişdir ki, həmin ərazilərin bərpa edilməsi üçün Saudi Arabistanın böyük maliyyə qurumları olan Saudi Arabistan İnkişaf Fondu, eyni zamanda Dövlət İnvestisiya Fondu tərəfindən maliyyə resurslarının təqdim edilməsi də nəzərdən keçirilə bilər. Eyni zamanda bir çox Saudi Arabistan şirkətləri bu prosesə qoşula bilərlər.